İnsan ziyan içindedir, ziyandadır buna göre ki, öz zamanını düzgün tanımayıb. Öz zamanından düzgün istifade eləməyib insan, ona göre ziyan içindedir. O zaman ki, qədrin bilməyib, fürsətlər əlindən gedib. Fürsətləri əlindən verdiyinə göre insan ziyandadır. Her zamanda o zamanın özünün insana bir xitabı var. O zamanın özünün insana bir sözü var. Xitabı budur ki, insan, məni əldən vermə. O zamanlar ki, insan ömründən gedir, hər zaman insana xitab edir, məni əldən vermə. Çünki insan zamanı əldən versə, özünü əldən verir. Çünki insanın varlığı o zamana görədir. Xasir olan, özün uduzan, yəni zamanın tanımayandır. O insan ki, öz zamanının dəyərlərini bilmir. Öz zamanının dəyərlərinin bundan nə tələb elədiyini bilmir. Xasir olan, özün uduzan bu insandır. Öz nizamı var. Gün batır, ay çıxır. Bunlar aləmin nizamıdır. Aləmin öz seyridir. Aləm hamısı, bütün gördüklərimiz hamısı nizamla hərəkət edirlər. Biz gərək baxaq görək bu nizamın arasında, günün batmağı ilə günün çıxmasının arasında biz nə elədik? Biz nə iş görmüşük? Nə qədər Allah üçün yaşamışıq, nə qədər nəfsimiz üçün yaşamışıq. İnsan bu nizamın, bu hərəkətin içində gərək özünə baxsın ki, bu aləmin nizamının arasında mən nə iş görürəm? Ay öz işin görür, ulduz öz işin görür, günəş öz işin görür, mən nə iş görürəm bəs? Allah üçün yaşayıram, ya nəfsim üçün yaşayıram? Bəzi şeylər var, gərək gələ bu aləmə. Bəzi şeylər var, bu aləmdən gərək gedə. Biz istəsək də qabağını ala bilmərik. Bizim əlimizdə dur. O şey ki, getməlidir, o gedəcək. O şey ki, gəlməlidir bu aləmə, o gələcək. Yəni, biz indi deyə bilirik, zamana zaman getmə, dayan, mən istəyirəm, cavan qalın. Əlimizdə dur ki. O zaman gedəcək, bizi də qocaldacaq, qabağın ala bilməli. İstəyirsən dala qalmayasan, sən karvandan dala qalma. Bu karvan gedir, qabağın ala bilməzsən ki, dayansan. Sən də yolu ged. Allaha tərəf seyrin ki var, o seyrivi dala qalma, sən də ged. Hər nə ki bu aləmdə getməlidir, o gedəcək. Eləyə bilərsən, deyəsən, zamana dayanmadan bir 5-10 il cavan qalmaq istəyir. Qalmayacaq ki. Zaman gedəcək. Bəzi şeylər də var, bu aləmdə gəlməlidir. İstəsək də qabağını ala bilməli, o gələcək. Amma bu ortada insan gərək baxa yaşayışına.
Bəziləri ki gedir, bəziləri bu aləmə gəlir. Biz bu arada öz yaşayışımıza baxmalıyıq. Bu yaşayışımızda bu fürsətləri əldən verməməliyik. Zamanımızı və öz zamanımızın dəyərlərini tanıyıb ona düzgün əməl edənlərdən qərar versin. İlahi bari pərvərdiqara, sənə and veririk izzəti əzəmətlə xatir. Sənə and veririk əhli beytin sənin yanında olan məqamına xatir. Günahlarımızın üstündən qələmi əff etsin.